Həqiqətən mi Orxanın iki pasportu olub? Əsrarəngiz bir olayın içərisindəyəm. Bakıxanın Qazaxıstan sərhədindən götürdüyü şəxs kim olub? Kim bu işlə bağlı əl qoyur, adamın əli kəsilir. Orxan hardadır? Hətta lazım olsa bizimlə birlikdə Moskvaya da gedəcəksiniz. Lazımlı gedəcəm. Sirlərlə dolu axtarış. Orxanı çıxaracaq. Ölüb ölüsü, qalıb dirisi. Bugün səni axtarıram da.